Füzuli rayonundan məcburi köçkün olan Sədrəddin İbrahimov Beyləqan rayonunda məskunlaşıb. 28 ildir ağır şəraitdə yaşayan şikayətçi deyir ki, ev şəraitinin yaxşılaşdırılması üçün dəfələrlə qaçınqoma və icra hakimiyyətinə müraciət etsə də eyni cavabı alır. Gözləyin, gələn il yeni ev tikiləcək. Qardir, bu vəziyyətdə yaşamışıq gələndən, elə belə də gedir. Heç kəs bizdənə gəlib maraqlanmır ki, nə harada yaşayırsan, necə yaşayırsan, nə yeyirsən, nə içirsən. Heç kəs maraqlanmır. Bu şəraitdə heç bir yerdə belə şərait yoxdur. Belə şərait yoxdur. Kimə də gedib deyirik, qaçqın koma gedib deyirik, deyir ki, şeydir, gələn il tikiləcək. Gələn il, bu 28 ildir ki, elə hər il tikilir, tikilir, verilir, şeydir. Yaxınlığımızda deyir, tikirlər ev. Etsəm də xeyri yoxdur. Deyəcəklər, get sabah, gəl, bir suyun gəl, onu ya, eləməmişəm, amma şeydir, eləsəm də bilirəm ki, deyəcəklər, get sabah, gəl, bir suyun gəl. Elə belə, burada pambıçabıqlar var. Orada da gedirsən, getsən, deyəcəklər, adamımız var, ehtiyac görürsün. Gedir, deyəsəm, deyəm, böyürümdə açmaq zavut var. Uşaqlarıma 5 dənə oğlum var. 5-ində də biz şey versinlər. Oğlanların ikisi evlənməlidir. Biri əskər deyil, Lənkəranda. Rayonlar yayda vallahi tozun içindəyir. Gündəlik elə bir ev yığışdırıram, xeyri yoxdur. Yayda patriot tozun içindədir. Kamazlar keçir o tərəfə, qırmız tozun içindədir. Bizdən balayın peçinəmizdə, ya peçi yandırdı. Odun peçi deyə tapır idin, oradan buradan heçin yox deyə məli başqa peç. Yalandan deyə oradan, deyə tapır elə. 28. Hə, gördünüz də ki, bizim şəraitimiz nə şəraitdir. Burada insan yaşamaz. Belə yerdə insan yaşamaz. Biz məcburuq ki, yaşayaq da yerimiz yox, yurdumuz yox. Torpaqlarımız ermənilərə alırıq, qaçışın düşmüşük. Belə 28 ildir bu cürə zülümdə yaşayırıq. Babdəyə bu şəraitdə. Burada belə yerdə insan yaşamaz. İndi hansı zamanədir ki, belə yerdə insan yaşayır. Dövlətdən də bir kömək yoxdur ki, ümit yoxdur ki, bizə ev verərlər. 5 dənə də oğlum var. 5 oğlum var. Hamısı da evlənməlidir. Hamısı da bir gün səhər evlənəcəkdir. Gətirib hökumət bir dənə ev verəcək. 5 oğula bir ev verəcəkdir. Ondan iş alınmır. 5 dənə gəlini bir evdə saxlamaq olmaz. Kanal 13 olaraq aidiyyatı qurumların da mövqeyini işıqlandırmağa hazırıq.